Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Sizlərə asfalt küçədə, marşruda məktəbə tam yaxın bir ərazidə, hündür ərazidə, evin də, torpağın da kupçası olan 2 mərtəbədən, 3 otaqdan ibarət həyət evi çəkib təqdim edirəm. Nağd qiyməti onsuz da ucuzdur, amma ev sahibi bu evi həm kreditlə, həm də nağd şəkildə satır. Həyətinə rahat şəkildə avtomobil daxil olan çöl görünüşün videonun sonunda göstərəcəm. Masazır qəsəbəsində, 6 saylı məktəbin tam yaxınlığında. Deməli giriş hissə istipoldur. Sağda ikinci mərtəbəyə qalxan pilləkənlər. Evdə qalacaq mətbəx mebeli. Ev qoşa kubiklə inşa olunub. Bir neçə ilin evidir, oturuşmuş evdir. Ətraf da tam yaşayışlıdır. Qazı, suyu, işığı hamısı qaydasındadır. Sayğaclarına qədər qaydasındadır. Kanalizasiya mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Kombi xəttlərinə qədər çəkilib. Dəyərli izləyicilərimiz, evin nağd şəkildə qiyməti 56 min manatdır. Bugünkü gün 56 min manat elə adi iki otaqların qiymətidir. Kredit yolu ilə isə evin qiyməti olacaq 60 min manat. İndi Allahın köməyi ilə aşağı-yuxarı cüzi söhbət eləmək mümkündür. İlkin ödəniş 40 min manat verirsiniz. Ayda 500 manatdan az olmamaq şərti ilə. Dəyərli izləyicilər, evdə olan əşyalarla bağlı əgər pul versəz, ev sahibi saxlayar. İnternetinə qədər qaydasındadır, radiatorlarına qədər hamısı çəkilib. Masazır qəsəbəsindədir, hörmətli izləyicilər. İndi sizi həyətyan sahəsi ilə, küçəsi ilə tanış edirəm. Hörmətli izləyicilərimiz, evin fasad görünüşü baxın belədir. 2 mərtəbədən ibarətdir. Üstü paket krişadır. Ehtiyat su çəninə qədər, sayğaclarına qədər hər biri qaydasındadır. Asfalt küçədir. İndi düzdür köhnə asfaltdır. Bəzi dağılan yerləri var. Məktəbin tam yaxınlığında hörmətli izləyicilərimiz, həyətinə də avtomobil daxil olur. Kombisinə qədər qaydasındadır. Hətta iki ehtiyat su çəni var. Burada su problemi yoxdur axı. Niyə iki dənə belə qoymusan? Hə, yuxarıdakı partlayıbdı ya, sonra da düşürtməyiblər, bunu da qoyublar. Yəni çənə baxa belə bilmiş ki, su problemi var. Belə dəyərli izləyicilər, qiymət 56 min manatdır, kreditlə 60 min manatdır. İlkin ödəniş 40 min manat verirsiniz, ayda 500 manatdan az ödəməmək şərti ilə. Sənəd də paket kupçadır, sağ olun.